Cəlləbəd rayon polis şöbəsinə iyulun 22-də saat 4-radələrində rayon sakini Könül Şahmarovanın yaşadığı evin həyətində onun və Uzuntəpə kənd sakini Ruslan Qarayevin bıçaqla qətli yetirilmiş mehdləri tapılması barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APA-ya verilən xəbərə görə, rayonun polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Araşdırmalarla hadisənin Könül Şahmarovanın qayını, Cəlləbəd şəhər sakini, əvvəllər məhkum olunmuş Elşən Məmmədov tərəfindən törədildiyi əsinə əsaslı şübhələr müəyyən edilib. Polis əməkdaşlarının keçirdiklər əməliyyat axtarış tədbirləri nəticəsində Elşən Məmmədov tutularaq istintaqa təhvil verilib. Fakla bağlı cinayət işi başlanılıb.